Açıq oynayırlar. Hər vaxtınız xeyirli olsun dəyərli futbol sevərlər. Gold Liga 2024 yay mövsümündən birinizi salamlayıram. Məhz ilk turda bir yerdəyik. Polestar komandası ilə Dinamo komandası gəlir. Nəzər satdırıb ki, Gold Liga 2024 yay mövsümü 8 komandanın iştirakı ilə başlayacaq. Bir-birindən gözəl, maraqlı oyunlara şahid olacaq. Bir-birindən gözəl seyivlər, bir-birindən gözəl qollar izləyəcəyik. Bunu əminəm, çox maraqlı keçəcək digər mövsümlərdən. Bunu demək, artıq mümkündür. Gold Liga 2023-2024 mövsümündə məhz çempionu Spartak Bakı komandası olmuşdur. Bunu da nəzərdə satdırım. Maraqlı keçən turnirin ardından Liga mövsümündə, 2023-2024 mövsümündə Spartak Bakı komandası son turda da rəqibinə qalib gəlib çempionluq əldə etdi. Yay mövsümündə isə bir daha qeyd edirəm ki, məhz 8 komanda iştirak edir. İlk turda Polestar komandası ilə Dinamo komandası gəlir. Hər iki komanda çempionluq üçün məncə turnir boyu oynayacaqlar. Yaxşı komandalardır. Məhz Dinamo komandası Gold Liga'da turnirdə davam etmişdi. Gold Liga turnirində 2024 mövsümündə səhv etmirəmsə 3-cü, 4-cü yerlə başa vurdu turniri. Polestar komandası isə Silver Liga'dan Gold Liga'ya yüksəlib yay mövsümündə iştirak edir və 2-ci yerlə bitirmişdi turniri. Matek, Tony, Tony, Antoni, topladı. Kamra, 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 aldatıcı hərəkətlər ötürməsini də verdi, direk təkrar zərbə və qol. Ülvi hesabatçı, Kamra komanda yoldaşları üçün hər şey etdi, topu yaxşı daşımışdı. Ötürməsində Natik, direk tuşlanan bir top. Günü qarşısında qaldı, Ülvi isə hesabatçıdan ayrı oldu. İlk turda ilk gol Polestar komandasına və Polestar komandasının 7 nömrəli oyuncusu Ülvidən gəldi. Turnirin ilk qolu. Hesab 1-0-da artıq Polestar komandası 1, Dinamo komandası 0. Fares top komandasına qazandırdı. Ötürməsi Meymat. İranlıq büdrədi. Tony. Tony Antoni. Kamranın ön istiqamətində Kamran çatdı topa. Fares. Meymanla oynadı. Eldar. Onur. Tony uzaqlaşdı orada. Onur mərkəzdə Zülfüqar. Anar araya girmişdi Anar. Meydanda da top davam etmək lazımdır. Qayda pozuntusu. Onlar qaydana pozulmuşdu. Sürətli bir oyun izləyirik. Bu da Gold Liga'nı necə keçəcək haqqında bir müjdədir. İlk turda belə bir gözəl oyuna şahid olmaq. Turnirin gedişatına üzə verir. Onur qapı qarşısına qalxdı, uzaqlaşdırdı. Müşfiq dəfə etməyə nail olmuşdu bu zərbəni. Onur.
Semir. Eldar. Vigar. Tony ayak koydu. Komandasının en inamlı o zaman oyuncularından biriydi. Yapıyasını göz bebeğidir. Gel Özün. Gel Özün. Onu rançına pardon. Fares. Atik Ülvi. Serbest serbest. Onur taşıt et onu. Onur çıkın sen kabara. Serbest serbest değil mi? Serbest serbestti. Bunu kıydı etti. Tony'nin zərbəsi bir qədər uğursuz alınmışdı. Bu arada Ruslan meydana daxil olub. Atiqin yerinə Polsar komandasını da. Semih. Eldar. Keçid vermədi Farizin qapı qarşısına ötürmək istəyindi. Eldar. Kamran. Ruslan. Tony. Zülfüqar. Cəmil danış. Bunu keçid vermədi. Eldar. Zülfüqar. Mema. Yok yok. Farizin pası kısa kaldı. Kamra. Çok boş oynuyorsun. Anara koydu mu şüphe kaldı top. Kamra. Kamra için bir hareketlenebilir. Kapı karşısına götürmeye Rusla. Kamra. Cemil'de kaldı top. Zülfüqar. Arapası Meyman. Spekle kapın yanına da meydanı terk edir. Şundan burada yok değil mi? Sen de bir tane taze söz öğrendim seni. Sen bir danış. Ne ama danış. Sesimiz çıkmıyor hep öyle de. Danış. Tony. Tony. Boş oynamıyor.
Karsnetr Mekkamra. Karsnetr Mekke etmedi. Nur təqib edir rəqibini. Qayda pozuntusu onun qaydanı pozmuşdu Kamrana qarşı. Burada hər şey komandada oyuncu dəyişikliyi baş tutur. Qüdrət meydana daxil oldu. Dinamo komandasında Meymanın yerinə, digər tərəfdə isə Ayxan meydana daxil olub. Polstar komandasının kapitanı Anarın yerinə meydandadır. Zifqalona başlamaqdır, özü neçədə olacaq. Sağda qal, qüdrəti sal ortaya. Qüdrə, gir ortaya. Ayxan, yaxşı yerə elədi Ayxan, itirmədi topu Ayxan. Bir sürətli qoşuldu oyuna. Qüdrət. Pas. Çox söyləmə. Son qaydanı pozmuşdu Qüdrətə qarşı. Rahat keçirlər. Oyunumuz oynamır. Öz oyunu oynamır. Faris. Eldar. Faris Zafar. Cəmil. Zıfıqa gedən oyuncu səhəndi, getdi oyuncu. Zoom yerə Ruslan. Ruslan. Onur uzaqlaşma Seyi Ülvi. Kamran, Kamran. Cəmil dəf etdi. Bir adı da inabla da. Tony. Cəmi, onu var. Star komandasında da eşiliyə başladı Həsən. Məhz meydana yenə daxil olub topladı. İndi məhz o idi. Cəmil özü yerə elədi. Ötürməsi Qüdrət. Hədi qaç da, ölə ölə qaçın. Sizə qaçın da. O, çıxmıyor, çıxmıyor. Çıxmıyor. Kamran aldatıcı hərəkətlər. Elda, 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 gel. Git, Faris. Kaç tane lan? Ne gülürsün? Sinka! Ayxan canlı sədi, 2 etmədi top. Polster komandası yanxədən top hərəkətliyi qazandırır. Ötürmək kömrək.
Rusla. Karşıla. Toni. Toni Antoni. Kuvvetli zarba Cemil yerine dedi. Sülfigar uzun mesafe. Şükrü yerine dedi. Ayxan Ruslan. Ayxan ön istiqamətində Ayxanın zərbəsi Cəmil. Onçaba. Qudrə. Onçaba. Meyma. Uşa. Timeout. Timeout. Bir dəqiqə timeout. Orada bir dəqiqəli timeout. Timeout götürən tərəf. Dinamo komandası olur. Timeout bitir, oyun qaldığı yerdən davam edir. Getdin. Getdin, çön getdin. Neymar. Neymar. Oli ficat. Bir dəfə etdi. Neymar. Sən başla, Neymar. Gəbrə. Oyun hesab 1-0 da Bolşar komandası. 1-0 hesabı ilə öndədir. Deyirlər ki, Oli kapı. Dinamo komandası qarşısında 2 turda. Tek bir gol var meydanda. Sağ qabaqda bir nəfər. O sağdır. Barışın. Adam oyuncu da eşli postlar komandası İsmail meydana daxil olub. Zərbə qapıya Müşfiq. Meyman kidir, meyman. Kaç tane top salmalı, kaldırmaz sonra. Hesen İsmail. Rusla. Kaçta axıra kimdi? Kömrək. Kömrək qapı da şu öncəsi keçmədi. Onur uzaqlaşdırdı. Kömrək ara girdi. Kömrək. Qüdrət. Eldar. Uslaq. Həsən, Arapası, Onur. İsmail, top etkisi Fariz. Fariz yerlə zərbə. Müşfiq. Kömrək. Meyman, cinədə Şirif Fariz. Meyman. Asfərdən top qapmış Süleyman meydana tərk etdi Meymanın zərbəsində.
Nəsə. Ötürmək Kamran, Cəmir keçid vermədi. Fares. Vur. Ayxanda qaldı top, Ayxan. Zülfüqar. Neymaniyyət ullanırsan, neymaniyyət taskırlar ya, Allah'ın olsun. Yaxşı. Gelib şüvənini qaldıracaq. Ruslan. Qayda pozulmuşsa Ruslana qarşı qayda pozulmuşdur. Cərmə zərbəsi olacaq. Uzun ötürmə Meymanda qaldı top. Meyman şurada topu ötürmə Farizi bıraqdı, amma Müşfiq keçidi vermədi. Ötən əqələrcədən qapısını toxulma saxlamağa bacarıb. Ayxan. Ondan hərəkətlər yaxşı keçir rəqibini. Ayxan qapı qarşısını ötürmə keçmədi. Meyman. Sata bilmədi topa, 2 bu cəhdlə də 2 səni bitirdi, bir neçə dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkinci başlayır, oyun qaldığı yerdən davam edir. Nəzər çatdırım ki, hesab 1-0-da Postar komandası 1-0 hesabı ilə öndədir. Dinamo komandası qarşısında Koltiqa 2024 yay mövsümündə ilk turda Postar komandası və Dinamo komandası üzrə gəlir. İki səni geridə qoyduq, maraqlı bir iki sezlədi, yüksək tempdə meydanda tək bir qol var idi, məhz bu da Ülvinin qolu. Daha bir qol gəlməmişdir, iki komandanın şansları cəhdləri oldu, amma çərçivəyə düşmək mümkün olmadı. Düdürə çöndü, zərbə indirdi. Ayxa. Oynayın, oynayın. Tələsə, tələsə. Didrət. Gəldi, çatdılar. Fariz. Meymar. Ötürməsi keçmədi. Toni ara girdi. Toni ötürmə İsmail. İldar keçid vermədi. Semih. İmam Fariz. Ötürmə. Fariz çox yaxşı ötürmə vermişdi. Arabası çox yaxşı alınmışdı, amma Eldar yararlana bilmədi bu şansdan. İmam. Eldar. Toni, daha sonra Ayxan. Ayxan topladı. Ayxan, Cemil. Bir qədər surətli bir ötürmə Müşfiq. Mariz Eldar. Gönsə zərbə. Zərbə qüdrətdən gəldi. Müşfiq dəf etdi. Yətən dəqiqələrində qapısını toxulma saxlamağa bacarıb. Thank you.
Tony kalktı gel. Selvigar. Cemil oynadı. Cemil öktürmeye onur. Tony keçit vermedik. Zor şans olabilir. Tony. Tony Antoni. Aldıcı hareketler. Dina değişili. Ayxan çatdı topu Ayxan. Fares. Zülfüqar. Mema. Tony. Tony karşı kayda pozulmuştu. Ülfi. Ayxan topu meydanda saxlamağı bacardı. Bir qədər ayağından açmışdı topu ama. Mema. Harda deyəmişsən Mema? Cemil. Zülfüqar. Zülfüqarın zərbəsi öz komanda yolaşına tuş gəldi. Həsən Arrapasa. Cəmil ötürməni oxudu. Onur. Cəmil. Arrapasa Fariz. Saxlaya bilsə topu. Eldar. Eldar. Güzel tam o zərbə indirə bilmədi Həsən. Ayxanın zərbəsi Cəmil yerindədir. Təkrar bir zərbə. Topçuda yantarları sirkələdi. Zülfüqar. Qaşı düşünmüşdü ama düşündüyü kimi bir zərbə alınmadı. Tony. Onur. Sen
Kenara pasa. Fares. Onur. Bir kadar pası kısa kaldı. Esen. Semih. Ara pası Eldar. Onur. Kapı teri. Yaxşı, yaxşı. Gəl, gəl. Zülfiqar. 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 Çöldən yantarları sirkələdi. Həsən. Qayda pozumsuz, bu qar qaydanı pozumuş da Həsənə qarşı. Cərmə zərbəsi 2 nəfərdən ibarət canlı set qurub Cəmil. Topun arxasında Toni Antoni. Toni! Cəmil dəf etdi. Cərmə zərbəsindən yaxşı cərmə indirdi Toni. Cəmil keçid vermədi. Zülfiqar. Kamran aldacı hərəkətlər, röytürmə, Toni, təkrar zərbə Cəmil. Eldar. Meyma. Gecikdi zərbə indirməyə. Sən uzun məsafə. Zülfiqar, Zülfiqar tamamladı. Hesaba bərabərlik gətirdi, axır ki, istədiyinə nail oldu. Hesab artıq 1-1-dir. Qardlar yenidən paylanı meydanda. Dostlar komandası 1, Dinamo komandası 1. Bərabərlik qolu Zülfiqardan gəldi. Hesab isə Ülvi açmışdı, bunu xatırladım. Çox gərgin mübarizə dolu bir qarşılaşma izləyirik. Başqa-baş bir oyunu şahidik. Zülfiqar, Meyman. Eldarın zərbəsi. Ayxala. Ema. Zülfiqar, röytürmə, Meyman, Müşfiq dəf etdi. Direyə tuş gəldi, təkrar zərbə gəlmədi. Ayxan, keçmədi zərbəsə. Qayda pozulmuşsa, Meyman qaydanı pozulmuşsa, əqa bir müdaxilə var idi. Həkim Meymanı Sarıver qəcəzalandırdı. Altiqa 2024 yay mövsümündə ilk turda ilk Sarıverə qə Meymana göstərildi. Yama komandasının 17 nömrəli oyuncu Meyman Sarıver qəcəzalanır. 2 nəfərdə imbarət canlı səhdi qurulub topun arxasında Kömra. Thank you.
da bir de gelir time out'ı götüren taraf. Dinamo komandası oldu. Time out bitti, oyun kaldığı yerden devam edin. Nazar satarım ki 1-1 beraberliği hüküm sürür karşılaşmada. Dostlar komandası üçün Zehter Osman bir anla büdürüyü de ötürmesi geçmedi. Zülfü var, onu rara pası yaxşı alanda. Meyman! Zülfüqar. Meymar. Sinadə Şəli Zülfüqar da bana ötürməsi alınmadı. Nə burada nə deyirsən? Cəmil Meymar. Fariz Qüdrət. Zülfüqar çöndə zərbə endirdi Müşfiq. Çox çıxmayın, gəl apar. Tamam Fatih. Ortaya gelmem, ortaya gelsen burada dikecek. Tony. Kapitan Ayha. Şamra. Cemil Arapası Fariz Zülfüqar. Mema. Fariz. Serve geçmedi. Hüdrayet Fariz. Kamran daşıdı topu, zərbə Cəmil. Köyünsən zərbə olacaq. Kamran Cemil def etti. Eldar. Könsün zərbə. Zülfüqar düzətti, zərbə indirdi. Dumul etdi. Monitor məsində fəkləməyə bacardı.
Artıq öndədir Dinamo komandası. Hesab artıq 2-1'dir. Dinamo komandası 2, Mostar komandası 1. Həsən Toni. Sənin zərbəsi Cəmil yerindədir. Memal. Ayxan, iki rəqim arasında yaxşı çıxdı zərbəsi, keçmədi. Kömrək. Kömrək aldaca hərəkətlər. Kömrək cəmi dəf etdi köksün zərbə. Dörd eləmişəm. Dörd, üç, üydü, iştirak oldu. Ay, qaqa, üç, üydü, dörd elədim də. Kömrək. Oradan zərbə Cəmil. Zülfüqar, Toniyara girmək istəyir. Zülfüqar, Zülfüqar etdirək edir. Bugün onun günüdür məhz. İç turda etdirək etdi. Arda-arda gəldi qollar. Hesabı 3-1 oldu. Dinamo komandası 3. Mostar komandası 1. Follar 6. Artıq 6-cı faldı. 2 qapıya metrə birbaşa zərbə olacaq. Ayxan! Ayxan! 7 dəqiq zərbə. Eldar. Şübükdə qaldı top. Allah, Allah. Cəmil, gəl, Cəmil, gəl. Polis, gəl, bura, polis.
Həsən. Camra. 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 Həsən. Həsənin zərbəsi Cəmil. Fariz aldaca hərəkətlər, ötürmə. Hakim qarşılaşmanı bitirdi. Dinamo komandası ilk turda 3-1 hesabı ilə Postar komandası qalib gəlir. Çox maraqlı yüksəkdə bir qarşılaşma izlədik. Gözəl bir oyun şahidi olduq. Hər iki komandaya növbəti turda növbəti oyunlarda uğurlar arzu edirik. Sağ olun, salamat qalın.